وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجات. Bir qadını dəfn eləmişdilər. Bir arif yuxuda görür ki, bu gecə bütün qəbristan əhlini bağışladılar. Təbii ki, maraqlanır, deyir, gedim görüm bəlkə bu bir mənasız yuxudur, yoxsa bir mənası var bu yuxunun. Yuxudur da indi görmüşəm. Deyir ki, bu gecə kimi dəfn eləyiblər? Deyir ki, filan qadını. Yuxuda görmüş ki, o qəbri falan. Gəlir, tapır, yiyəsi kimdir, gedir yoldaşını tapır. Deyir, bu da ağıllı adamdır da, sualı belə olur ki, bu qadının, sənin xanımın hansı müsbət adəti var idi? Yaxşı bir adəti var idi. O da fikirləşir, deyir, hər gün İmam Hüseynin hərəminə üzün dolandırıb salam verərdi, hər gün.